Salam aleyküm, mənim gözəl qohumlarım, mənim əzizlərim. Sizə bir tarixli video təqdim etmək istəyirəm. Əslində bu videonu heç də mən nəzərdə tutmurdum. Sadəcə bir yasa gedirdim. Amma elhamdülillah elə alındı ki, bu səfər zamanı gözəl bir məsələlər gündəmə gəldi. Elhamdülillah. Bibilərimə gözəl dini öyrətmək ya da xatırlatma, elhamdülillah onların namaza cəhd göstərməyə məni çox sevindirdi. Mən çox sevirəm onları, mən fəxr edirəm onlarla ki, onlar mənim bibilərimdir. Bundan başqa biz başqa bir qohumları da ziyarət etdik. İnandırım sizə, hər bir qohumu ziyarət edəndə mən bəlkə orada göstərmirdim, amma burada deyim ki, göz yaşlarımı belə istəmirdim göstərəm, amma həqiqətən də bu məsələ var idi. Çünki yaşlarımı saxlaya bilmirdim. İnsanlar hansı ki biz üçün böyük bir belə deyək, nümunə idi vaxtında. Çünki bizə namus, bizə hörmətlə yaşama, böyüyə, kiçiyə hörmət öyrədirdilər. Bu insanlar görürsən ki, hərdən onlara nə lazımdır? Bir sevgi, bir qayğı, onlara sizin milyonlarınız və digər şeylər lazım deyil. Elhamdülillah. İki gün qaldım kənddə, iki gün karantinada düşdük. Karantin zamanı gəldi, yəni komendant saatı gəldi. Kurioz bir şey oldu, Samayayla, Brastayla, biz gizli yolla ya gəldik ki, bizi tutmasınlar. Yəni, çox tarixli bir şey oldu. Allahu Akbar. Və sonra məlum oldu ki, o bibimin doğum günüdür və mən düzdür yaz mərasimində getmişdim, canazanı dəfin edəndən sonra məhz biz qərar gəldik ki, gözəl bir günü keçirək. Elhamdülillah, orada yolçu babamdır, mürəssədədir, bibimdir və digər insanlar var idi, sənli idi və digər insanlar var idi, hansı ki bu gözəl günün səbəbkarları oldular və çox gözəl bir gün keçdi. Mən bu videonu sizə təqdim etmək istəyirəm və demək istəyirəm ki, qohum əlaqələri, o əlaqələrdir ki, hansı ki Allah mütləq soruşacaq. Qohum əlaqələri kəsməyin. Biz, hər zaman bizə öyrədirdilər ki, qohum nə deməkdir. Və yenə də deyirəm, təkrar sizə də özümə də bir-birimizi axtaraq, bir-birimizə əl uzadaq, bir-birimizin yanımızda olaq və yad eləyək, bundan gözəl nə var. Və təklif edirəm ki, tezliklə hamımız yığışaq dağa, o dağ var idi, hansı ki biz balaca vaxtında gedirdik, gedək oranı ziyarət edək. Yəni təşkil edəcəm maşında, hər şeydə, amma biz gedək oranı inşallah. Buna görə də mən sizi sevirəm. Mən fəxr edirəm ki, siz mənim qohumlarımsınız. Allah sizdən razı olsun. Allah sizlərə cənnət qismət eləsin. Allah sizlərə dəyməsin. Siz gözəl bir insansınız. Mən hər zaman siz üçün dua edirəm. Allah sizdən razı olsun. Çox sağ olun. Baxın video. Necəsiz? Nətərsiz? Uzun yaş
Happy birthday to you. Gel burada bir de gel. Bir de gel. Şuna bak bela tu. Bela mı? Ben bunu atıyorum. Tamam. Ad günün mübarek. Hadi hadi hadi. Hadi. Ay sana. Ura, baklomayın, baklomayın. Her çala, her çala. Kazancınızdır ki siz bunu kazanmışsınız, o da Allah Teala bize ötürü bunu. Gel.